Edim, nə edəcəyim deməyəsiz. Allah sizi, necə deyərlər, ay qız, şan şad təvatlı eləsin, çoxlu pullu eləsin. Pul əlinizdə bax belə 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 oynasın. Qırız qızılınızdan Ves Azərbaycan danışsın. Altınızda belə 600-umuz olsun, Peugeot-niz olsun, nə bilim az ən bahalı maşınlar, Range Rover-lərdə gəzəsiz. Ürəyinizdə nə arzunuz, istəyiniz var, hamısı tez bir zamanda gerçək olsun. 2025 hər birimizə düşərli, uğurlu olsun, sevgi dolu olsun. Allah hər birimizi xoşbəxt eləsin, bacı qurban olsun. Ərə getməyənlər ərə getsin. Qapınız belə xoş yerdən açılsın, gözəl yerdən açılsın. Halal süd əmmişdən açılsın qapınız inşallah. Ya Rəbbim, ya Rəsulallah. Amin inşallah. Evli eşikli oğlana ərə gedəsiz. Qaynanalı, qaynatalı, yarı yataqlı oğlana ərə gedəsiz inşallah. Amin inşallah. Amin inşallah. Körpəsi olmayanların evindən bax ingə, ingə uşaq səsi gəlsin. Cüt küt cüt gəlsin bacı. İllərdir uşaq həsrəti ilə yanıb tutuşanların evindən cüt küt əkiz uşaq səsləri gəlsin. Amin inşallah. İşi olmayanlara Allah iş qismət eləsin. Bacı qurban, maşın olmayanlara maşın, evi olmayanlara belə dvarets qismət eləsin. 2 mərtəbəli villa qismət eləsin.